Bu şəxs 4 ildir ki, dünyanın super gücü olan Amerika Birləşmiş Ştatlarını idarə edir. Necə idarə edir? Bunu kadrlardan da görürsüz. Yıxıla, dura. It's pretty windy outside. Yes. It's very windy. I almost fell coming up the steps myself. He is doing Joe Biden'ın sağlamlıqla bağlı problemlər yaşadığı hələ 2021-ci ildən məlum idi. Birləşmiş Ştatlar prezidenti təyyarəyə qalxmaq istəyərkən pilləkəndə düz 3 dəfə büdrüyür. Biden əvvəlcə sürətlə trapa qalxmağa başlayır, lakin təxminən yarı yolda büdrüyür. Sonra ayağa qalxır, yenidən büdrüyür. Nəticədə bir dəfə hətta pilləkənlərdən birində diz çökür. Bundan sonra artıq iki əli ilə kənarlardan yapışan ABŞ prezidenti nəhayət ki təyyarəyə minə bilir. Düzdür, Ağ Ev daha sonra prezidentin yıxılmasını güclü küləklə əlaqələndirdi və Bidenin özünü yaxşı hiss etdiyini bildirdi. 2022-ci ildə isə Joe Biden Nyu-Yorkda çıxışından sonra səhnədə məqsədsiz şəkildə səndələyir, tamamilə özünü itirir və çaşqınlıq içində olur. Görünür, o harda olduğunu, nə etdiyini və hətta hara yönələcəyini müəyyən edə bilmir. Pis məsəkəni xatırladan bu hal prezidentin köməkçiləri tərəfindən də biganə qarşılanır. Onlar sanki bunu görməzdən gəlirlər. Respublikaçılar deyir ki, Bidenin sağlamlıq durumu demokratların vecinə də deyil. Qərb qanadından olan sosialistlər üçün Biden onların planlarını və qərarlarını imzalayan kürəcikli qələmdir. Sadəcə bu qədər. Thank you, 81 yaşlı Bidenin növbəti fiyaskosu isə ABŞ-də prezidentliyə namizəd Donald Trumpla onun ilk debatında yaşanıb. Onlar CNN-in Atlantadakı baş qərargahında üz-üzə gəliblər. Teledebat 90 dəqiqə çəkib. Prezidentliyə namizədlər debatın əvvəlindən fikir ayrılığı yaşayıb və ABŞ iqtisadiyyatı, xarici əlaqələr, inflyasiya və Meksika sərhəddindən ABŞ-yə miqrasiya ilə bağlı məsələlərdə ciddi mübahisələr aparıb. Biden bir neçə dəqiqə öz fikirlərini ifadə etməkdə çətinlik çəkib. Prezidentliyə namizədlərin mikrofonları bir-birinin sözünü kəsməməsi üçün yalnız onlara söz verildikdə açıq olub. Sabiq prezident Donald Trump debat zamanı Joe Bidenin çıxışını ələ salmağa da vaxt tapıb. Belə ki, miqrasiya ilə bağlı çıxışının sonunda Ağ Evin hazırki rəhbərinin dili topuq vurub və o cümləsini tutarlı şəkildə tamamlaya bilməyib. Trump isə fürsətdən istifadə edərək rəqibini başa düşməyin mümkün olmadığını bildirib. Düzünü desəm, onun çıxışının sonunda nə dediyini bilmirəm. Düşünürəm ki, o özü də nə dediyini bilmir, deyə Trump bildirib. Debatdakı son uğursuzluqdan sonra Joe Biden prezidentlik yarışından geri çəkildiyini açıqladı. Eyni zamanda vitse-prezident Kamala Harris'in Demokratlar Partiyasından ABŞ prezidentliyinə namizəd kimi irəli sürülməsini dəstəklədi. Xatırladaq ki, Birləşmiş Ştatlarda prezident seçkiləri 2024-cü il noyabrın 5-də keçiriləcək.